Hörmətli izləyicilərimiz, ədəbiyyata aid olan sualların izahına davam edirik. Qeyd edim ki, bu suallar biz WhatsApp kanalımızda paylaşmışıq. DİM toplusuna götürülmüş suallardır və siz də daxil olub işləyə bilərsiniz. YouTube postlarında linklər yerləşdirilmişdir. Əfsanələrlə bağlı doğru fikirlər müəyyənləşdirin. Bu sualda bir izləyicimiz xahiş etmişdi. Burada bizə lazımdır doğru fikirlər. Bayaq sual izah elədik, orada səhv, yanlış fikirlər soruşulurdu, burada isə doğru fikirlər. Epik növün janrlarından biridir. Bu doğrudur. Amma bizə doğrular lazım deyil. Rəvayətlərdən fərqli olaraq əfsanələr real həyat zəminində yaranır. Bu yanlışdır. Çünki rəvayət real olur, əfsanə yox. Əfsanə uydurma olur. Bu yanlışdır. Yanlış olduğu üçün biz daha doğrusu doğruları götürməliyik biz. Bir yazaq, bir. Toponimik əfsanələr tayfa, nəsil, xalq adları ilə bağlıdır, yanlışdır. Çünki toponimik yer adları ilə bağlıdır. Etnonimik tayfa adları ilə bağlıdır. Bu da yanlışdır. Bunu götürmürük. Əfsanələrin bir qismi səma cisimləri haqqındadır. Bu doğrudur. Kosmogonik əfsanələr səma cisimlər haqqındadır. 4 doğrudur. Nuh peyğəmbər toponimik əfsanədir. Yanlışdır. Çünki Nuh peyğəmbər əfsanə yox, rəvayətdir. Bunu da çıxırıq. Cavabımız oldu 1, 4 və A bəndi.